Expo mərkəzində 21-ci Beynəlxalq İnşaat sərgisi davam edir. Sərgidə dünyanın 30 ölkəsindən 535 şirkət iştirak edir. 21-ci Azərbaycan Beynəlxalq İnşaat Sərgisində təmsil olunan Norm Sement Zavodu Cənubi Qafqazın ən iri sement istehsalçısıdır. Zavodda sement quru üsul texnologiyası ilə istehsal olunur. Əsas texnoloji avadanlıqlar Almanya, Fransa, Niderland və İsveçin aparıcı şirkətlərin istehsalıdır. Almaniyanın Elmi Tədqiqat İnstitutu zavodun bütün məhsullarına Avropa standartlarına uyğunlu sertifikatı verib. Zavodda ətraf mühitin mühafizəsinə xüsusi diqqət yetirilir. Qaradağ rayonunda 10 min hektar ərazidə səpələnmiş əhəngdaşı tullantıları toplanaraq istehsalda istifadə edilir. Cənab prezidentin son illər ərzində imzaladığı çoxsaylı fərmanlar əsasında respublikada işgüzar mühit üçün çox gözəl bir şərait yaradılmışdır. Biz də Xəzəryanı regionun ölkələrinə adi sement və tampona sementin ixracı imkanlarını nəzərdən keçiririk və yaxın müddət ərzində bu istiqamətdə fəaliyyətimizi gücləndirəcəyik. Baku Build 2015 sərgisində müxtəlif çeşiddə inşaat materialları və texnologiyaları nümayiş etdirilir. Beynəlxalq inşaat sərgisində xarici şirkətlər də çoxlu təşkil edir. Türkiyənin Pimapen Plastik şirkətinin son texnologiyalar əsasında hazırlanan məhsulları da təqdim olunur. 10 ildən çoxdur ki, Pimapen şirkətinin Azərbaycanda təmsilçiliyi fəaliyyət göstərir. Müəssisənin əsas məqsədi əhalinin zövqünə və tələblərinə uyğun plastik qapı, pəncərə və digər istehsaldır. Sərgi çox yaxşı, çox gözəl təşkil olunmuşdur. Biz Pimapen şirkətinin Azərbaycandakı nümayəndəsiyik. Bir 7 ildir ki, nümayəndəlik eləyirik Azərbaycanda. Pimapen şirkəti 1992-ci ildə ilk PVC profilini istehsal etmişdir və bu Türkiyədə ilk profildir. Bu profillərin 25 cür rəngləri vardır əlimizdə, çünki biz o profilləri burada laminasiya eləyirik. Sərgi oktyabrın 24-nə dək davam edəcək. Ermənistan